Hər vaxtınız xeyir olsun. Əziz kanal izləyiciləri, gününüz xeyirli uğurlu olsun. Bu günlərim sizlərə təqdim edəcəyimiz Həyət evi Xırdalan şəhərində 26-cı məhəllədə Al-Market şəbəkələrinə yaxın, mağazin şəbəkələrinə yaxındır. Bakı Sumqayıt yoluna yaxındır. 199 nömrəli marşrut avtomobilinə yaxındır. Yəni bu ərazidən keçir. Dövlət və Özəl Şapasına yaxındır. 3 nömrəli orta məktəbə yaxındır. Bir sözlə, Xırdalan şəhərinin tam mərkəzi olmasa da mərkəzi hissələrdən biridir. Yəni, bu arada məsafələri Köhnə Bazara, Humanitar Kollecə yaxın məsafələrdir. İndi isə sizlərə həyət evini təqdim edəcəm. Evin içərisində təqdim edəcəm daha doğrusu. Deyim sizlərə, bu həyət evinin həyəti yoxdur. Gördüyünüz kimi koridordan, yəni dəhlizdən solda belə bir kiçik xudmani sancılı qovşağı yerləşir. Birinci mərtəbədə bir dənə belə bir otaq vardır. Kiçik balaca belə bir otağı var. Qlodovka kimi hal-hazırda istifadə olunur. Deyim sizlərə, 2 mərtəbə və üstü mansardır. Birinci mərtəbəsi qoşa daşdan tikilmişdir həyət evimizi. İkinci mərtəbəsi gördüyünüz kimi belə bir otaqdır. Gördüyünüz kimi buradan da ikinci mərtəbəsində belə bir mətbəx yerləşir. Üçüncü mərtəbəsi mansardır. Sənədi qiymətləndirmədir. Bələdiyyənin nümayəndəsi verib. Sahəsi 84,36 kvadratdır. Gördüyünüz kimi burada mansarıdır. Belə bir mansarı vardır. Mansarı üstü steklavat penaplasla və sonunda alismanla örtülmüşdür. Yəni belə bir həyət evidir. Yəni həyəti yoxdur. Əziz kanal izləyiciləri, kanalımıza abunə olun. Bəyən şahsını like etməyə unutmayın. Bizləri izləməkdə davam edin. Yenilənən həyət evləri və mənzillərdən, obyektlərdən xəbərdar olmaq üçün. Qiymətini isə şərh bölməsində yazacağım. Real alıcıya cüzi də olsa endirmə olacaq. Çox sağ olun.